Ayıpın, hər halda bu 50 kubluq motosikelləri sürənlər bu problemlə qarşılaşıblar. Bu karburator, demə 50 kubluq motorun karburatordur. Adətən bu olur. Bu P16 karburatoru. Var da belə bir xəstəliyi var da. Bir müddətdən sonra bunlara öz qudurovka eləmək lazımdır, tənzimləmək lazımdır bu papla bloklarını. İndi mən onu sökülməyin göstərmirəm. Hər halda bunu sökməyin hər bir adam bilir, yəni Yəni burada bir çətinlik yoxdur. 10 voltlardır. Sökdü, hava filtrini çıxardırıq. Söküb bu vəziyyətdə olur. Çıxardandan sonra artıq içinə baxırıq. Adətən bu bir neçə hala görə olur. Bax indi hal-hazırda mən rastlaşdığım indi içində zibilin hər halda görürsüz. Görün içində nə qədər zibil var. Məndə benzin filtri var idi. Sonradan ləğv elədim benzin filtrini. E, maşın filtri olduğuna görə indi hal-hazırda Bu mitsində olan zibilləri görsün. Mən tə təmizləyəcəm inşallah. Yığacam yerinə görüm buraxır, buraxmır. Buraxmasa, deməli videonu paylaşmışamsa artıq, deməli həmin bu qüsurun qabağı alınmışdı. İndi hər halda fikir versiniz, görürsüz ki az miqdarda hə. orada belə deyək, past qalıb, pastı çəkdi, bilməminə, çox getmir artıq. Demək olar ki, getmir. Demə bu karbüratorda belə olanda səbəb dediyim kimi toz dibi ola bilər və paplavoquni göstərəcəm. Paplavoq bağlanmayanda belə bir şeylər belə hal baş verir. Həmin bu papo dəlikdən paplavoq açıq olmayanda, daha da ortaq açıq olanda e, artıq qalan benzin burdan sızıb gedir. İndi fikirlərin. Baxın bu paplavoq. Bax bu işarəsinə baxın də mən. Babaq, bax bax. İminini bunu biz bir az içəri Əcəb, o, burada fikir verisə. İndi mən bir anla biraz, biraz çətindir. Bax, bu orada görürsüz. Papaloku qonu. Qaldır, bax, bax, basır aşağı. Qaldır və basır. Benzin olanda, yəni bu bu vəziyyətdə olur. Həmin o belə deyildi, karter mini karter dolanda benzinlə bu bağlanır, papaloku bağlanmalı. Benzin lazım olanda düzəlir. Benzin istifadə olundandan sonra bağlanır sonra düzəlir, bel olmalı. İndi demək, Paplovoqda problem olanda, Paplovoq bağlanmır və açıq qalır bu vaxtda bizim artıq benzimiz axır karterə oradan daxil yerə və damcılanır motorun üstünə. Videoda da göründüyü kimi, artıq burdan heç bir damcılanmaq səbəti yoxdur. Bax, kran da açıq vəziyyətdə. 1 qram da olsun damcılanmır. Yəni bu problem Allah şükür həllolubdur. Burda bir Çatın bir şey yoxdur, hər kəs bunu edə bilər evdə. Yəni bundan ötrüb fikirləşəm, ustaya getməyə ehtiyac yoxdur. Çox sağ ol.